Statistika göstərir ki, son dövrlər ölkədə boşanmaların sayı artır. Bu ilin oktyabrın 1-nə olan məlumata görə Azərbaycanda 9600 boşanma hadisəsi qeydə alınıb. Region sakinləri ailələrin dağılmasının səbəbini nədə görür? Onların cavablarını öyrənək. Boşanmaların əsas səbəbi bu dəqiqə işsizlik baş alıb gedir, işsiz yoxdur. Vətəndaşlar evlənirlər, gərək bunların işi olsun. İş olmadı, maddi cəhətləri, vəziyyətləri pis olur və beləliklə boşanırlar. Çünki gərək ailəni saxlasın, uşaqları saxlasın, pulları olmur, vəziyyət ağır olur, ona görə bunlar boşanırlar. Bəzən görürsən, belə olur. Görürsən ki, bilmədən, istəyir qız evi, istəyir oğlan evi, bilmədən evlənirlər, 5 gündən, 10 gündən sonra bir də görürlər ki, oğlan xəstədir, ya başqa bir vəziyyətdədir. Ona görə də qız evi, ya oğlan evi boşanmağa məcbur olurlar. Azərbaycanda boşanmaların yayılmasının səbəbi əsasən fərdlərin gənc yaşda ailə qurmasıdır. Bu əsas səbəb kimi götürülə bilər. İkinci bir səbəb kimi valideynlərin çox erkən yaşda öz övladlarını görmədən, bir sevgi olmadan belə onları evləndirməsidir. Üçüncü səbəb o ola bilər ki, onlar xarici filmlər. Xarici filmlər bu saat televiziyalarda xarici filmlər çox yayılıb. Və gənclər də bu filmlərə baxıb onların təsir altına düşür və boşanmaların sayı bununla da artır. Dördüncü səbəb də onu deyə bilərəm ki, həkim müayinəsindən keçmədən ailə qurular. Yəni ondan həmin ailədən doğulan uşaqlarda, yəni xəstə, əqli cəhətdən zəif uşaqlar olur. Bu da boşanmaya gətirib çıxarır. Çünki heç kəs istəməz ki, onun övladı, ondan doğulan uşaq zəif olsun və əqli cəhətdən zəif olsun. Bu da əsas səbəb kimi götürülə bilər. Mən elə fikirləşirəm ki, bu hər iki gənc ailə quranda gərək böyüklərin məsləhətinə olur. Mütləq böyüklərin xeyirdası olmalıdır. Atanın, ananın, onlara əziyyət çəkib. Onları böyüdüb boya başa çatan halallıq olmalıdır. Əgər onlar böyüklərin razılığını alarsa, inanıram ki, onlar boşanmazlar. Xoşbaxt olarlar. İş yox, oğlanları nələlə gətirmir deyə bala. Qızlar da hamısı əyə qalıb, bir başa düşmək istəmir, bir-birinin yazığı gəlmək istəmir indi, bir-birinin vəziyyətinə girmək istəmirlər. Biz qabaq görmüşük, ər işləyəndə arvad kömək eləyirdi, bir-birinin insan kömək eləməli, dayaq olmalı da bala. İndi başa düşən dözən yaşayır, dözənməyən həyatı ilə belə baxan, sıraz üst tutub üzrünü gedirəm mən, aralanıram mən. Analar da, atalar da, biraz qızına, dalına yel verməsin. Yola vermirlər, gəl, götürür, sən gətirin, yığım gətirin, o iş döy bala. Desin, bala, belə döy, belədir. Bacardıqca, lüboy ana balaya əl atmalıdır ki, həyatda köməkli olsun bala. O hələ dağılmasın. Biraz qızlar da güzəşdə getməlidir. Oğlanlar da yazığı gəlməlidir qadına. Qızlar da biraz da o ərinə güzəşd eləməlidir. Vəziyyəti başa düşüb, anlayıb kömək eləməlidir. Yeni ailə həyatı quran gənclərimiz görsən ki, 6 aydan, 1 ildən, 2 ildən görsən ki, bunlar boşanmaq üçün ərizə ilə müraciət edirlər. Yəni, bunda başqa bir amillərdən əsaslanır. Çünki əsaslardan deyərdim ki, bir neçə amildir ki, bu boşanmalar səbəbi. Bu da gənclərimizin ailə həyatı qurmaq üçün tam hazır olmaması və yaxud ata-ana tərəfindən uşaqların məcburi bir surətdə evləndirilməsi ya da gənclərin haradasa da evlilik haqqında maariflənməməsi səbəbləri durur. Boşanmaların səbəbinin artmağının bir çox səbəbləri var, bir çox faktorlar var. Buradakı gənclərin bir-birini sosial şəbəkələrdə bir-birini tanımağı, daha doğrusu tanımaq deyəndə bir-birini doğru tanımamağı. Sonra maddi cəhətdən, burada maddi faktor çox böyük üstünlüyü təşkil edir. Bir çox səbəblər var, amma mən istəyərdim ki, o gənclərimiz yaxşı fikirləşsinlər, bir həyat boyu birlikdə yaşayacağı insanı doğru seçsinlər. Ən əsası valideynlərinin sözlərinə yaxşı qulaq asınlar, onların xeyir duasını alsınlar. Bütün bu işlər başında hamısı edilir pulsuzluq, imkansızlıq ki, boşanırlar. Arvad bir deyil, kişi iki deyil, əmələ gəlmədi. Ona görə də boşanmalar çoxalır. Hə,
Hamısını dövr zaman verir bunlar. Onlar əsli kökü olmayan bir şeylə nəsələrdə rastlaşırlar, qohumlaşırlar, sonra da düz gəlmir belə. Hamısının səbəbləri bax bunlardır belə. Məsləhətim odur ki, tanısınlar bir-birini. Tanısınlar bir-birini. Bir müddət bir ay mı, iki ay mı, üç ay mı, ondan sonra ailə qursunlar. Güzaranı yaxşı olmadığına görə maliyyə cəhətçi. Ona görə də istəsimiz belə hadisələr baş verir. Gərək o gənclər bir-birini başa düşsünlər, bir-birini düzgün başa düşsünlər, bir-birini hər tərəfli tanısınlar. O ümumiyyətlə ailə həyatı fundament, o möhkəm fundament əsasında qurulmalıdır. Bəzən görürsən ki, heç elə bir ciddi səbəb yoxdur, bir də görürsən ailə dağılır. Biz buna ümumiyyətlə biz pis baxırıq. Hazırda Respublikada 40-dan artıq bank fəaliyyət göstərir. Vətəndaşlara müxtəlif xidmətlər göstərən banklar eyni zamanda əhalinin kredit götürmək üçün üz tutduğu əsas ünvandır. Bəs bölgə sakinləri bankların işindən razıdırmı? Onların fikirləri ilə tanış olaq. İndiki bu yerli bizim rayon faizləri bizi qanə eləmir. Şəhərlə, Bakı ilə, buranın arasında, yerlə, göy arasında fərq var. Mənim Bakıda kreditdə pul götürmüşəm, orada 6%, 7%. Burada isə kredit götürmüşəm 15%, 20%. Hələ belə güzəşlə deyirəm 15-20%. Bəlkə də 30%-dir, 40%-dir. Yarı-bayarı pul gedir bizdən. Ona görə də sərf eləmirəm kredit götürmək. Sərf eləsə, indi mən getmişdim, bankaya getmişdim, bankdan gəlirəm bu dəqiqə. İstədim kredit götürəm, o birisi bankın pulunu ödəyəm. Görürəm ki, mənə sərf eləmir, onu götürə bilmirəm. Odur ki, buna bir ərəncam çəkilməli deyil. Bankların işindən narazıyıq, çünki verilən kreditlərin faiz nisbəti çox olur, adi insanlar onları ödəyə bilmir. Əmək fəaliyyəti az olan insanlar həmin kreditləri ödəyə bilmir. Mən istəyirəm ki, faizlər azaldılsın, banklarda faizlər. Məbləğlərə görə faizlər çox verilir, faizlər azaltmaq lazımdır. Hər bir bankda ayrı-ayrı faizlər mövcuddur. Birində 23% olanda, obisində 24% olur. Rəqabət, bir-birinə rəqabət aparılanca mən istəyirəm ki, faiz az olsun, azaldılsın faizə. Hər bir işçi, sahibkar o kreditlərdən istifadə edə bilsinlər. Məsələn, mən bura institutda qəbul olanda kreditlə pul götürüb mən gəlmişəm bura, ancaq ki, o bizə sərf eləmir. 1800 pula 23%-nə həddindən artıq çox pul ödəyir. Yəni ki, gələcəkdə bütün Azərbaycanın hər yerində yəni bu bahilər insanları incidir, kredit götürüblər, verə bilmirlər. Yəni 100 manat götürsə 200 manat ödəyir. Belə hallar vəbşi qəbul edilməzdir bizim dövlət. Yanlış məlumatlar verirlər. Sizdə baxsan ki, asan fəaliyyətə gəlinən bir şey olursa, onu asan biri olduğu halda, amma gedirsən orada, maraqlanırsan, qeyri-adi, yəni uzadılır müddətli, deyilən məbləğlər vermirlər, faizlər sizlərinin bir ilə məsələn faiz aşağı göstərilirsə, gələn ilə məsələn 2 ilə elə bil faiz daha çox göstərilir. Yəni şərtlər istədiklə əvvəlki gözləklər kimi göstərilmir. Əvvəlki kimi də, yəni fəaliyyətinə görə narazıyam. Baxsan ki, asandır fəaliyyət, faiz çoxdur, amma nə olsun? Baxsan ki, get-gedə getsən ora, amma müddəti uzadılır, geyişdirilir. Nə başından, başıdan hansısa bir məsələn bunların ofislərindən rəy verməlidirlər ki, bu məbləğdə sizə pul veriləcək. Və belə şeyləri var. İstədiyimiz məbləği vermirlər, həm də ona görə. Deyir, bu məbləği verir, amma o məbləğ verilmir, az verilir. Bankda olan problemi həmçə olur. Düz, belə də ki, indi gəlb vaxtı-vaxtında çatdırasan onu, həm də ki, belə də ki, indi çatdıra bilməyən adam da üzü problemlə üzləşir bu yaxın məsələdir. Başlarla mənim əlaqam yoxdur birinci. Haqqı qutarmışam, başına qutarmışam, qutarmışam. İndi belə də ki, belə baxıram ki, zəifliksəm. Bu dolların qalxmasına əlaqədardır. Bir də ki, cəmat belə tələbat belə azdan cəmatdır. Çətinliyi yoxdur, götürürük. Götürüb istifadə edirik. Nə faiz var, daşağadır, pisdir, yaxşıdır. Narazıyam. Əgər bunu təmiz verirsənsə, cəmat biləcəksə, başlayın o banklar o faizdən cəmata kredit verir, cəmat yoxsullaşdırır aldı. Cəmat ancaq yoxsullaşır, əl getmir, cəmat geri gedir tədir. O faizdən kredit olar. Banklərin fəaliyyəti belədir ki, gedin poçtun qabağına, görün cəmat nə arır, oradan arır, oradan verir banka və salam, banklərin fəaliyyəti budur. Heç bir vaxt, heç bir bankdan qani eləmir. Ona görə ki, elə bankın içinə girmişik, çıxa bilmirik. Çıxa bilmirik, çox pis vəziyyətdədir. Faizləri həddən ziyadə çoxdur.
Sorğudan belə qənaətə gəlmək olar ki, müsahiblərin banklardan əsas şikayəti kredit faizlərinin yüksək olmasıdır. Əhali boşanmaların artmasına isə daha çox sosial problemlərin səbəb olduğunu düşünür. Regionun cavabında bu həftəlik bu qədər. Biz izləyin.